Այս մասով միայն ներողությունները բավարար չեն։ Ermənistan parlamentinin müstəqil deputatı Taqui Tovmasyan kürsüdən hakimiyyəti tənqid etdiyi üçün təhqir olunub. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə Ermənistan mətbuatı yazıb. Belə ki, çıxışı zamanı dövlət orqanlarının müharibədə ölənlərin qalıqları barədə üzr istəməsinin kifayət etmədiyini söyləyən deputat, vitse spiker Lena Nazaryan tərəfindən susturulub və axmaq adlandırılıb. Lena Nazaryan sözü gedən ifadəni istifadə edərkən mikrofonun açıq olduğunu unudub. Qanunverici orqanın vitse spikerin təhqirindən sonra deputat dərhal parlament kürsüsünü tərk edib. Այս մասով միայն ներողությունները բավարար չեն։